izləyicilərimiz, bu günləri ev çörəyi bişiririk. Ramazanda da bu cür çörəkləri bişirmək çox xoş gəlir. Bunun üçün drojumuzu götürmüşük. Drojun hamısını tök. 2 xörək qaşığı burada drojumuz var. 1 xörək qaşığı da şəkər tozu tökəcəyik üzərinə. 2 qaşıq da isti su. Karıştırırıq, mayalanmaya bıraxırıq. Burada keşniş toxumu, razyanar, bir də balqabaq tumu var. Səhər-səhər tvarok qaynatmışdıq, onu da suyunu tökəcəyik həmən çörəyin içərisinə. Bunlarımızı boşaldırıq qabın içərisinə. Gördüyünüz kimi mayamız da gəldi. Tuzunu da tökürük. Yaxşıca qarışdırırıq. İndi birinci suyumuzdan az-az tökürük. 1 kəsə su götürmüşük. Burada bizim 2 dolu kəsə unumuz vardı. 1 kilodan biraz artıq. Xəmirimizi qarışdırandan sonra keşniş toxumu razyananı da əlavə edirik. Çörəyimizdə həm qara un var, dəyirman unu, həm də ki keşniş toxumu razyana da xeyirləri çox olan bir toxumlardır. Ona görə onlardan istifadə edirik. Çörək yeyən vaxtı mədə bağırsaq üçün kök olmasın. Xəmirimiz ələ yapışan xəmir olmalıdır. Nə bərk, nə boş. Çox da boş olmaz. Orta boşluqda bir xəmir. Axırda az-az qaşıqla bu isti sudan dökülük bura. Xəmirə 2 xörək qaşığı droj vurduq. 1 dolu xörək qaşığı da duz vurmuşum. Sizin evdə qatıq suyu olmasa da olar, adi suyla eləyə bilərsiniz. Məndə nə vaxtı biz əgər kəsmiş süzlüksə, qatığın suyu oldusa, ondan istifadə edirik. Burada 1 xörək qaşığı qarğıdalı yağı və yaxud semiçka yağı fərq eləməz, zeytin yağı olsun. Töküb yoğurub mayalanmağa buraxacağıq. Xəmirimiz gücür qabardı. İndi toparlayırıq. Yumurtanın üzerine 1 çay kaşığı da un döktük. Biraz da bitki yağı. Qablarımızı yağlayırıq. Kündənin üstünü yumurtalayırıq. İndi forma veririk. 180 derecede pişmeye bırakırıq. Üzerine yumurta vurduqdan sonra susam səpirik. Bir de buradaki boranı tumu vardı. Onları tökürük. Xəmirin üzerine küncütü də balqabaq tumunu da tökdük. Bir yarım saat dinləndirib üzerine salafan çəkəcəyik. Sonra pişməyə qoyacağıq. Xəmirimiz biraz da daha qabardı. İndi qabaqcadan isitdiyimiz 220 derece istilikdə pişməyə qoyuruq. Çörəklərimiz hazır oldu. Çox yumuşaq, gözəl. Baxın, içərisinə də çox gözəl pişib. Siz də hazırlayın. Nuş olsun.